Salam əziz izləyicilər, bugünlərin bacılarım şəkər bura hazırlayıcı, onların əlindən bir başqa fərqli və ləzzətli olur. Şəkər buranın qədəri sizin hazırlamağınızdan asılıdır. 1 kilo 200 gram undu ələmişik, çay qaşığın ucunda quru mayadı, bir çimdik duzdu, 5 yumurta sarısı. Yaxşıca əlimizlə qarışdırırıq, 300 gram kərə yağıdır. Əritmişik, ərinmiş yox, sadəcə əritmişik. Qarışdırırıq, daha sonra bu cür əlimizlə ovuruq. Yarım litrdən bir az çox ilıq süddür, hissə isə əlavə edirik. Yumşaq bir xəmir olana kimi yoğururuq. Xəmirimiz hazırdır. İçliyimiz də hazırdır. 1 kilo yarım qozdur, 1 kilo 300 gram şəkər tozudur. Əziz izləyicilər, burada həm paxlavanın içidir, həm də şəkər buranındır. Və biz qozu maşından keçirmişik və bura biraz hil əlavə eləmişik. Hil damaq dadından asılıdır. Yəni, kimi biraz çox xoşlayır, az xoşlayır. İçliyimiz də hazırdır. Buradan bir hissə götürəcəyik şəkər buranın içi üçün. Kündələr tutulur və bu cür yayılır. Yayıldıqdan sonra xəmirin orta hissəsinə içlikdən qoyuruq, qaşıqla bu cür basırıq. Örtürük, iki tərəfini bərkidirik. Əlimizlə basırıq ki, iç oradan çıxmasın. Bir daha bərk edirik, əlimizlə düzəldirik. Kənarlarını buraraq bükürük. Xüsusi makkajla üzərinə müxtəlif naxışlar salırıq. Naxışlar nə qədər zərif olsa, bir o qədər şəkər buralar gözəl olar. Fərqli naxışlar bəzədik. Şəkər buralarımız pişməyə hazırdır. Qabaqcadan qızdırılmış, 160 dərəcəli sobada 15-20 dəqiqə bişiririk, amma yenə də bu sizin sobanızdan asılıdır. Şəkər buralarımız hazırdır, pişiblər. Biz biraz üzərini qızardırıq, biraz qızarır. Biz bu cür xoşlayırıq, çox da ləzzətlidir, çox kövrək xəmiri var, çox da yumşaqdır. Buradan bacılarıma öz təşəkkürümü bildirirəm. Siz də hazırlayın, noş olsun. Videomu bəyəndiyisiniz, kanalıma abunə olub like etməyi unutmayın. Sağ olun, Allah'a emanet olun.